Kanala abone olmayı ve bildirişler açmayı unutma. Harda sen de sen? Tema tapmışam. Sen öl bu maçın temadı. Dayan. Nama. Brat bağışta. Tem olacak. Düz sür düstüme. Ha düstüme dedim xiyar. Düz üstüne sürdüm. Gözde. Gözde koydun derim geldim. Düz üstüme sür ha. Ay sen ne xiyar adamsan. Ay. Allah pox boydasan sen. Sen ne sür. Gidin. Gözde. Çok sağ. Oh gel. Ne zor bir şey olurmuş ha bro. Böyle şey görmemişim ben. Böyle şey görmemişim. Aa ya tezden. Bari gözde motosiklet de veririm sana. Öldürme. Öldürme. Motosiklet götür. Motosiklet götür orada. Ha burada maşın çok de. Gözde. Bu oldu de. Saati vurdum. Hala gözde. Aa Rovno saati vurdu. Rovno da mindi mi? Yani indim. Mindin ha indi. Endim. Arkaya git bir tane. Biraz arkaya git. Git arkaya. Arkaya git. Allah yok da kimiz aynı süratle gelir. Dur orada. Ana. Baba. Hadi sen üstüne ineceğim indi. Gözde. Abi bu da maşın çok az maşın olan yerdir. Aynı sürat değilse aynı sürat de öyle. Ne ya? Ben kimde gölleliyem? Gel. Düz üstüne sür. Ne baş verir? Abi teker mi yandırdı zılaflar? Ben de. Oğraş yığınlarına bak bu. Bled. Şimdi mi var? Öldüm ben. Sen de öldün. Niye öldün? Aa gel düz üstüme sür. Zift denemezler. Uy bled. Allah balaca maşı. Patladım patladım. Aa. Mataskıl hamısına maraqlıdır. Gel bir defa sen elə sonra mən sürüm. Aslında maraqlı deyil bilinir sırası. Prost öləcəm. Gəbra. Tapdım. Oradasın ha. Ay bile. Uçtum. Mataskıl başka yerde. Ben başka yerdeyim. Gel min maşına. Min maşını indi ben, indi ben. Sen beni öldürdün neyi? Yok ne der. Allah maşın tikanlı diye yani tikanlı ilişti. Ha yok, sen yazıldı ki sen öldürdün. Ya da maşın benim maşınımdan göre. Menem davay. Ay bile. Sen niye sürüştün sola ay lomka? Niye sürüştün de? Allah pox kimi kırağa uçtum gözde. Ay gözde. Aa! Ay bile. Kakrat polis daha önce düşünmesin. Özünü de öldür, özünü de öldür. Ha, polis daha önce takılmıyor. Polislere bayağı ciddi de serdi. Ha, polisi görürüm de. Hem meyitlerimiz yan yana düştü. Ha, maş. Maşını mağını götür maşını. Davay, da. Ben düz yarayacağım, ancak hiç nelenmeyeceğim. Uy bile. Uy bile. Uçtum. Davay. Ben ne yaptım yeterim o. Ne? Mantıksız. Neden? Niye? Başka. Niye ben madenimi oturam? Sen madeninde yine ben oturam. Çünkü maşın ben. Çünkü maşın benim maşınımdı. Razgon yığa tüm o. Tamam benzin kalonkasına yumruk vursan partlayar. Lüboy maşını götür. Lüboy maşını. Tamam benzin kalonkasına ne kadar dövmek lazımdır ki partlasın? Uçmak istedim bir defa da. Bu defa dayık mağa bak ha. Gör ne kadar gördüm. Gördüm. Gözler. Aa polis ne kadar diyor. Bak. Razgon yık teyze. Tez. Razgon yık bile. Bırak razgon yık. Allah ne razgon ya. Ben bir şey eləmək istəyirəm. Bir şeyi problem eləmək istəyirəm. Tez ol.
Polis. İndi məni izlə bilək. Məni izlə. Ay sən o qədər adam sən abi. Deyirəm ki, gəl gedək. Tema deyə burada kalan bura bax sən canı. Polis səni əzdi, sonra sənin borcunu çıxardı, hələ səni güllələyir. Üstəlik ay bilə təkərimi partlatdılar. Üstəlik də banda gəldi. Banda ilə polis dalaşana kimi mənim təkərim partladı. Mən başa düşmədim. Şeyim yoxdur bu nitron. Şeyin yoxdur. Yox, sənin şeyin yoxdur. Şeyim var, brat. Narahat olma. İndi yox, sənin şeyin yoxdur. Bu nə driftdir? Bax, bu nə driftdir? Bax, bu nə driftdir, bax. Bu nə yersiz? Nə olar bu yerini kəsmə. O şeyim yoxdur moment. Sən tıpoy zarafatların olan moment, ha? Nə olar kəsmə bu momenti? Bir də heyf göz kanalım yoxdur sən öl. Sənin ən çox biyavur olduğun momentləri qoyardın. At! At, yaz Seftemin bir avırçıq momentləri polisə bax, əlinlə maşın saxlayır, avtobuslar saxlayır. Nə? Sən hər ki sən eləyirsən, sən mənim ən çox bir avır olduğum momentləri qoyursan bir görə, öz momentlərini qoymursan. Tərsinləni də mən eləyərdim. At, at kanal buyur Burad. Müəllif qorxma, şikayət eləməyəcəm sən. Fox yiyərsən şikayət elədin yerdə. Polislər yox olacaq da brad. Sən qaranjın qapısını qırmaq istəyirəm, amma qıramıram, niyə? Aa, ney, maşının adı. Maşın, şey, maşın, maşın adı. Dolbayob Mag. Maşın adı Dolbayob Mag'dır. Sənin şərəfinə maşının adını qoydum, xiyar. Sən gülməsən, xiyar, sənin zarafatın gülməlidir heç. Zaraf, gülmək üçün demədim. Gəl, limuzinlə sənə gəlmişəm götürməyə. Hansındasan, bu sənsən. Abi, belə lubma, belə dalbayıb maşın başqa kimdə ola bilər? Rozovu Hammer limuzin. Arxaya minəm, mənəm gözlə, qoçuşum, arxaya minəm istəyirəm. Basılı saxlamalısan, deyəsən, Efe. Olmur, arxaya minəm istəyirəm. Allah! Hə, limuzinmi ver? Nətən səni qovdum? Səni niyə qovdum? Ay, göz, ay sən limuzin qapısını qırdım. Qapını qırdım. Adam kimi minirsən, adam kimi min gedim samolyotumu götürüm. Hə, qoy! Nə məsələ? Bax, burdan qalanmazsa. Davay, gözdə. Qabağa sür, qabağa sür, qabağa sür, prosta. Prosta qabağa. Yo, prosta qabağa sür. Qabaq nədir, binəyə girim ki, xiyar. Yo, yo, biraz sola götür, biraz sola götür, biraz sola götür. Biraz nə, təmiz düz, sola. Düz, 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 ala, ala, yox, ala, yox. Yaxşı, sola, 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 sağa, sağa, sağa. Ala, solun sağa səhv saldım. Aaa, yaxşı, qoy xəritədə nöqtə qoyum. Nöqtə qoy da geciməsə. Ə, nəyə baş maşındı bu? Gəl bu sportqara min. Yəni, niyə nöqtə qoyamıram? Qoydum ta. Bu sürətlidir, gəl. Buna min, buna min, buna min, buna min. Bu sürətlidir. Gözdə! Min, fırı vur! Rüce sürətli deyil. Rüce sürətli deyil. Sənin s**t adamsan. Dostum. Allah bu kubiklə gedirdik də qəşəksiniz. Ben minim də. Aha. Allah, bu da sürətli deyil. Bu da sürətli deyil. Bu da sürətli deyil, bura. Bu da sürətli deyil. Gəl də min, yaxşı gəl buna min. Mən samolyota mindim. Samolyot bir nəfərlikdir. Mənsiz yox, mənsiz yox, mənsiz yox, mənsiz yox. Bir nəfərlikdir samolyot, Burad, bağışla. Eyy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 y
Götlüğü ilerledim sana. Sen daha hızlı polisler gel be Özlem. Götlüğü yedim de bir de gözümü çırpacağım arası. Mouse'dan çatın idare eləmək. Yani bu xiyara mən güllə qoymamışam, raket. Necə belə kasıb samolyot sürürəm? Arada sən hə? Göydə. Nədir, mənə yaxın olmaq istədin, öldün. Dancındırsan sən. Gəl samolyot sağ verim sür. Dansını vermeyen. Öyle bir de gel.
Gel. Böyle bir maşına uğrayayım gel. Aa sen yani... polisler var. Gözde ko polisleri şey diyeyim. Ben üstünde samalotum. Samalotu verirdim bana. Ne oldu? Ala gözde koy samalotu düşürdüm. Ala. Səhv elədim ha. Gel bura. Sür qabağa. Qabağa haralı ya. Öldün sen. Samarak'ın da yakaladın. Aaa! Aaa! Neter nob adam ama. Neter öldü mü? Ne? Bu nerede Allah? Aaa! Bu Allah bunun papağına bak. Ay bula. Gördünüz mü beni? Bir an hürmetli burada benim. Ay yox, tema olsam nə hələ tema budur bax. Trener çağırıb şəxsi. Bu da baxır onlara, ana bax, bu da baxır. Bir dənə mənim xoşuma gəlir Bekir. Trener də Bekir deyir ki, xoşum gəlir. Mən papağıma baxın. Baxın. Ana baş ver, nə danışırlar bunlar? Heç fərqi var ki, brad. Ala isə biri deyir ki, sənin nə qəşəy at başın var, o birisi də deyir ki, sənə çox. Nə qəşəy maskan var. Mən də babaşa, babaş sağ oxşuyur. Sən elə oxşuyur toç. Qıraq balalar ona. Özüm ölüm sənə oxşadı qıraqdan. Bu da sənə oxşuyur, özüm ölüm sənə oxşuyur. Kim oxşuyur, kimi danışırsınız, kim oxşuyur? Ama o babaşın oyuncusu real hayatta babaşı oxşuyur, prosta saçı kısa olanlar. Ben ona hemşe demişim, ay tipoya işmirdim, ben ona hemşe demişim. Allah bığlarını da koyup indi görürüm, bığlarına babaşı oxşuyur. Kopya babaşı oxşuyur, özüm demişim. Ben abidim buradaki tumanlı qaqaşı deyirsən. Allah yox, sən oyuncusunu deyirim, xiyar, tumanlı qaqaşından değişim var. Aa, dondu məndə zor. Donmadı, play to win. Bırak bu maskanı heç vaxt çıxartmayacağım, heç vaxt. Mindi, buna bak, mindi. Mənim babaşım. Nədir? Babaşım. Destroy Aviera Oil Tanker. Yaxşı. Hərəmiz bir tərəfə gedək, dağılışaq. Yox, mən babaşla mindim. Mən C-yə gedirəm. Ay, gözlə, babaşdan çıxdın. Mən də A-ya gedəcəm deyəcəydim ki, uyub da bura hara qal. Babaşdan da pauza yazıldı. Atdı deyəsən onun üstünə. Mən A-ya gedirəm mən. A mənlikdə. Məndə həqiqət atdı. Pauza yazıldı. Sevdim, babaşı haqda oyun yoxsa yox? Ağa, xəritəyə girmişdi. Xəritədə girib, xiyar, ürəyim ağzıma gəldi. Sənin məndir. Okey, A-ya getdim mən. Mən də C-yəyəm, çatsam D-ni də eləyərəm. Ha? Elə silahla. Ala, nə ilə gəldi? Daşla, nə bilim? Daşla. Uçan raketdən falan yox idi mi? Yox da amıq, yox da, kazino oyunudur, kazino Doomsday'da eləyə bayağı keçdiyimiz. Doomsday'da nə vermişdi ki? Doomsday'da uçan poxdan verməmişdi, raketli maketli. Ay belə əsəbləşdim ya, haradadır maşın, mən gələndə orada yox idi. Biz öldürməliyik kimi suistifaz edirəm, hə? Sizi bilmirəm, mən motosikletlə gedirəm. Patlatmalıyıq. Mən istəyirdim motosiklet götürəm, sonra dedim ki... Save. Not safe man, not safe. Abi A'ya gedirəm, mən kimə gedirəm, kimi öldürürəm? Mən B'yə gedirəm, yoxsa nəyə alabilirim? Onda A'ya gedirəm. Tündürəs bla! A'ya mən gedirəm. A'ya sən gedirsən, xiyar, mən demədim A'ya mən gedirəm. Bu nətər partlatacam bəs. Ala, yekə bir dənə tank yerdi, güllə ilə partlamır. Ha, mən də partlatacaq. Ha, mən pulimiyyotla partlatdım. Bu, aynən B deyirik. Niye yerin demir bəs? Tak, mən A'ya, siz ara geçsiz, aynen B'ye geçsiz. B, mən B. Mən A. Onda mən də D'ye gedirəm təzdən. A'ya çəkdim, mənim bir işitsən mi? Allah, mənim aşım vurdu, nəyə işitmək? Sual verdim sənə prosto. Nə? Deyirəm, burada izinə çatında pul fərqi var, yoxsa yox? Oh, bilmirəm, əslində bunlar az pul verir, bunlar sırf marağadır. Asan xidmət könüllü dərəcəsi. Yoxsa öldürməliyi onlara, yoxsa? Burdan da asan xidmətdə ya könüllü olanlar varsa xaricim xatırlar. Ama bunlar tərpəlilər, bu xəritədə nə şey yapıyor? Bu bir sənə pis misiyadır.
Onların yerini şeylenmedi, onlar tərpənlilərdi ya. Partlattım, şu dedi de getdi. Aa, siz nə gündəsiz? Haradadır o Asancan, haradadır A? Məzdi, məzdi. Nə tərlə çatıyız, çatdır? Mən çatmadım bura. Gözlədim, o gəldi. Bir de bu... Buna baxın, getdi. Baçoku yerə saldı, qayıtdı. Millət, nə tərs elədim, baçoku düşürtdüm. Tutulanma. Bu da getdi. Çox tabi. Çox tardıq. Haa, deyəsən. Onda niyə indi? Gözdə ha, sarı nöqtə var. Sarı nöqtə var. Aa, bu tabı toxşaraq maşındır, götürüb gəlirəm. Vay, bu nədən püsürəm? Aa, nəsə burada ortada neft söhbəti var ha. Ortada nəsə neft söhbəti var ha. Sənə səbləşəmişəm, əməlli başda səbləşəm. Ma, gələn dəfə mənim maşınıma minərsən, bax. Hanı Kamaz? Kamaz. Nə? Kamaz, Kamaz. Kamaz. Kamal, Kamal. Allah Kamaz. Güllələ təkərəyini. Çox sağ ol, öpürəm. Sən o, sənlikdir Kamaz, mən bunlarımdır. Kamazı saxlat. Öldürdüm. Alo, mən nətər elədim, mən onu nətər elədim. Takım çalışmaz. Oy be. İkinci Kamaz hanı be? Burada. Var, içəri mütləq düşünməli yə bilərsiniz. Qarajda zatda saxlayıblar. Vertolot məni burada öldürür. Sana bir şey verin bura. Vertolot öldürdü məni. Mən də adam qaranlıqda. Öpürəm, ne qorduğunuz üçün yani, öpürəm. Heavy weapon, pistol ammo, SMG, rifle, shotgun. Ama nədir bu şey? Throwables. Granit. Məni gör harda deyir ki bu cındır ha. Düz bu düşmənlərin bazasının içinə. Öpürəm. Hala bunu bayağıdan verdim mən də. Çiyo ablət. Daddy home blət. Məni gör harda dirilti bu. Kömək eləyim ma. Harda? Düz düşmənlərin bazasının ortasında dirilti məni. Mən də ortayım da brad. Öpürəm onu kömək elə. Oy blə. Bir anə sual vermiş. Siz niyə bu easy modda ölürsünüz? Nə armalıyıq başa düşmürəm. Ey Kamaz hanı, Kamaz hanı? İçərdədir brad, içərdədir. Kamaz. Kamaz. 2 dənə Kamaz qaldı. İndi 2 dənə. Biri də gedir, biri də Kamazın biri getdi. Mən partlatdım onu. Öpürəm. Ha, alasan. Mən ax. Mən axıyam da. Denk Max sən ax. Max sən zorsun brad. Ax. Ax. Bin də mən partlatdım. Səbəbi də ona görə mağı şey eləyim. Ətər deyirlər. Kayfınla oynayın. Nazınla oynayın, kayfınla yox. Kayfınlandı, nolar? Çisin deliyin. Bura ta ölməməliyik. Düz deri ta ölməməliyik. Amma heç olmaz, öləyək də indi. Aa, tapdım Kamazı. Yox, o Kamaz da oyun. He, baka Kamaz deyirəm. Leave the area, deyir. Leave the area. Aha, buna qırdıq çatdır. Zor biz. O maşını partlatmadım mən. Vay, min getdik. Oyunuzu sürür ha bu. Septimi götürmək adından çıxdı. Allah, septimi sizi özü qoyub gedir. Livləri hara kimi, hara kimi liv eləməli. Haraya kim olur olsun. Eləm ki. Ona septim sənin maşını görə. Oyundan liv eləsək alınır. Yox. O da livdə yarayadır. Qardıq, hərəmiz bir dəfə öldük, qəşətsək. O qaçdı, o pəstdi mən, pisdi. Yee, 7000, ura, 7000, 7000. Aa, raket pulum edəm, bir mənim. Yee, 7000. Yee. Həyətdə 7000 məhsiz zor olar. Ay, gələ. Amma həyətdə benim.
Buraladım. Gördün onu bak. Gördüm. Kızma değme. Gel bir kıza bakak, kıza bakak. Gözle bakak da kıza. Ay öldürdünüz lan. Ba. Babaş virtu ey mag virtu. Babaşın kayfını öldürdü. Ay bu. Alay ya. Murat, Murat, Murat. Bir de şey üzüldüm ki onu ben elemedim sevdim elendi. Mag. Aa uğraştım bir şey diyeyim. Ya. Tak, nə sən maşın çağırdım amma bilmədim nə maşındır. Öldürəm. Ümid edirəm 4 ay bilə. Ala 4 nəfərlik maşın çağırırdım, 1 nəfərlik maşın çıxdı. Formula, brat. Ala formula maşın. Nə tez damıq. Ala formula maşındır çünki.